Deməli, çox müqəddəs bir məsələ gündəmə gətirilib. Azərbaycanın ərazi bütövlüyü məsələsidir. Qərb Azərbaycan Azərbaycanın bir hissəsidir. Yəni bunu Azərbaycanın əlbəttə Azərbaycanın, yəni bir Azərbaycanın kənar baxmaq olmaz. Azərbaycanın bir hissəsidir. Bizim tarixi torpaqlarımız zaman-zaman itirilib. Bizim alimlərimiz çox gözəl tarixi faktları da bilirlər. Tarixi sənədlər üzərində işləməyi də bacarırlar. Mən bu sənədlərlə bağlı işləməkdə heç bir açıq deyim ki, təhlükə görmürüm. Çünki bizimki də işləyəcək. İndi mən bu pasportlarla bağlı mən belə işitmişdim ki, onu yandırıblar. İndi onu da araşdırmaq olar. Ayrı sənədlər filan nə var? Bunlar tapılacaq. Beynəlxalq hüquq müstəvisinə o da çıxarılacaq. Çünki dövlət də bu işə əl qoyub. Bu təşkilat, bu müqəddəs bir işdir. Müqəddəs işlə bu ciddi adamlar məşğul olanda, müqəddəs amal sahibləri məşğul olanda bir nəticəyə varırıq. Müqəddəs bir işlə qeyri-ciddi, əgər məşğul olsan və ya qeyri-ciddi adamlar məşğul olsa, bu işə, bu işin nəticəsi olmur. Bu işə də açıq deyim, ölkə başçı səviyyəsində əl qoyulub, çıxışlarında da çox strateji nöqtələrə toxunub, hədəfləri verib, tezislər verib, o tezislərin içində hər şey var. Kim hansı formada anlayar və ya qavrayar deyər, bu ayrı məsələ. Amma o tezislərdə hər şey var. Eyni zamanda bu Qərb Azərbaycan icmasından da onun sonunda istəyi ondan ibarət olub ki, siz də təkliflərinizi verin. Təbii ki, bu məsələ belədir ki, bu müxtəlif istiqamətlərdə araşdırılmalıdır, təhlil olunmalıdır, addımlar atılmalıdır. Yəni buna böyük də komanda qoşulub, böyük də vəsait veriləcək. Ən əsası odur ki, bu işin arxasında dövlətdir. Bunu kooperativə də heç kəs çevirməz, çevirə də bilməz, dövlət arxasındadır. Digər qeyri-hökumət təşkilatlarımız var. Bunlar da təbii ki, cəlb olunmalıdır. Bura heç kəsi kənarlaşdırmaq olmaz, kənarda qoymaq olmaz. Müxtəlif ziyalılar filan kimlər var, siyasi təşkilatlar, bunlar da cəlb olunmalıdır. Çünki bu iş belədir, bu müxtəlif sahələrdə bu işə dəstək verilməlidir. Misal üçün, Qərb Azərbaycan icması yaradılıb, eyni zamanda siyasi təşkilatların dəstəyi olmalıdır. Əgər siyasi təşkilatlarsız bu işə irəli aparasınızsa, xeyri problemlər olacaq. Elə şey var ki, bunu dövlət deyə bilmir. Və yaxud da ki, Yeni Azərbaycan Partiyasının təmsilçisi, mənim dostum, hörmətli Hikmət bəy bunu demir. Çünki həm də misal üçün bir məsələ var. Deyək ki, bu hakim partiyanın nümayəndəsidir. Bunu daha sərt formada, daha radikal formada, deyək ki, bir müxalifət partiyası deyə bilər. Çünki dünyada bütün işlər belədir. Rusiya hakimiyyətində bir də onu görürdün, Jirinovski çıxır danışır. Düzdür, bu Jirinovski öz başına danışmırdı ki. Bu danışırdı. Burada bu deməli, ümumi prezidentin Qərbi Azərbaycan icmasının nümayəndələri və yaxud ziyalılarla görüşdə siz çıxışda bir sual verdiniz. Dedik ki, narazılıq var. Bəli, o tərkiblə bağlı açıq, ümumi bir narazılıq var. Narazı oldu. Yəni, siyasi partiyalar səviyyəsində də Sərdar Zəlonun çıxışı oldu. Obyektiv bir çıxış elədi. Hafiz Acıyev çıxış elədi, çox sərt çıxış elədi. Mənim çıxışım oldu. Hafiz müəllimin də zəngah çıxışdı, yəni üzrlü hesab edir. Ayrı-ayrı adamların çıxışı oldu, bu da birisi nəylə bağlıdır. Heç kəs demir ki, görüş çox yaxşı olub keçir. Görüşün mövzusu da çox yaxşı, məramı da çox yaxşı. Hamımızın istədiyimiz bir şeydir, illərdən istədiyimiz bir şeydir. Tez istər də verir, hər bir şey verir. Amma söhbət ondan gedir, bu işin bir mənəvi tərəfi var. Prezident səviyyəsində, qəribi Azərbaycanlıların, əgər icma üzvlərsə, mənim etirazım yoxdur, icma üzvlərdə çıxıb görüşüb. Amma Azərbaycan ziyalılar adından danışılırsa da, orada o, deməli, o görüşdə, olsun, o görüşdə ilk növbədə haqqı olan adamlar olmalıydı, haqqı olan adamlar olmalıydı. Misal üçün, mən istəmirəm adlara keçəm. İlə adamlar var ki, onu, əgər siz əlinizi, ürəyinizin üstə qoyubsa, desəz ki, doğrudan da bu qəribi Azərbaycanlıdır. Mən ümumiyyətlə siyasətdə çıxıb gedirəm. Adamları heç o bölgənin təmsilçisi kimi adamlar qəbul eləmir. İkinci, yenə deyirəm, yaxşı dəvət edibsiniz bu Qərb Azərbaycanla bağlı. Bax, mən bir ad deyirəm. Nazir Əhmədli. Bu adamın, bax, bu işlərlə bağlı tək canına gördüyü işi böyük bir üstü görmür. Düzdür. Ziyalı, bilmirəm kim dəvət edib, dəxil yox kim dəvət edib. Orada olan adamların bir baxında xeyri qisim adamlar vardı. Misal üçün, bunun haqqı idi, yoxsa onun haqqı idi. Eyni zamanda siyasi təşkilatlar. Məsəl üçün, indi etiraz edir də Hafiz Acıyev, düzdür. Elə şey var ki, onu Hafiz Acıyev deyə bilər. Elə şey var, Yaşad Musayev deyə bilər. Elə şey var, Hikmət müəllim deyə bilər. Elə şey var, Əz müəllim deyə bilər. Amma orada olan adamların, açıq deyim ki, tərkiblə bağlı, çox böyük narazılığı var idi. Bu adamlar illərlə Qərb Azərbaycan adını yox, Q hərfi deyə bilməyiblər. Heç bir təsib çəkməyiblər, o məsələni gündəmə gətirməyiblər. Bax, Əz müəllim kitab çap edirdi. 97-ci ilə biz görüşmüşük. Birinci kitabı da mən satıb verdim. O vaxtı birinci kitabın maliyyəsini İsa Qəmbər vermiş. Düzdür. O adamlar harada idi?
İndi onlar da Qərb Azərbaycan təmsilçisi kimi ora çıxa bilmək haqları yoxdur onların. Biz olan o işin yəsi sahibi bizik. Çünki o xətti aparan, onu gündəmə qaldıran, onu dövlət səviyyəsində qaldırmağa çalışan adamlar tamam kənarda qaldı. Orada olan müəyyən adamlar oldu ki, o da ümumi narazılığa səbəb oldu. Yəni bunu üzr istəyirəm. Bu da bunu da deyim ki, mən hesab edirəm bu yanlışlıqdır. Növbəti tədbirlərdə mən düşünürəm ki, bu tədbir keçirən adamlar bu yanlışlıqları nəzərə alacaq və biz də bu xırda şeylərdən yox, ümumi Qərb Azərbaycan problemində məşğul olacağıq. Bir də açığı deyim ki, misal üçün bu ərazi bütövlüyündən biz danışırıq. Mən elə bir təsadüfi demirəm. Məsəl prezident çıxışı var da deyir ki, zorla xoşla olmasa zorla. Düzdür? Bizə bax, dünyada da baxırlar. Ermənilər də baxır, o da baxır. Bu biz yeni zaman həm də təzyiq eləməyə bacarmalıyıq. Yenə deyirəm, elə şey var bunu siyasi təşkilatlar deməlidir. Həm də orada olan adamlar erməni yenə deyirəm. Bax, bax, hörmətli Zahir bəy, bax siz cavansınız. Erməni politoloqların qızından o tökülür. Deyir ki, Qarabağ bizimdir. Amma siz deyirsiniz beynəlxalq hüquq, o da bir hansı beynəlxalq hüquq? Qardaş, əslində baxın. Biz deyirik qəlbimizə. Siz deməlisiniz ki, bizim bax bir şeydir. Ərazi bütövlüyümüz. Bir cümlə deyirəm, bir cümlə Eşad müəllim. Mən ədalətli mövqe olmalıdır. Mən düşünürəm ki, o protokol görüşü olub. İndi ora hamını dəvət etsəydilər, o bina yetməzdi ona. Elə deyil. Yəqin ki, icma bundan sonra özləri də dedi ki, dəvətlər olacaq. Biz iradımızı bildirdik. Nazir rəhməti bizim idarə heyətinin üzvüdür. Biz onda qərar verən dəvət edirlər vardı görüşə. Yox, nazir dəvət edirsiniz də ora. Deməli Yüce dəqiqə, Eşad bəy. Eşad Musayev dəvət edildi də ora. Digər siyasi parti rəhbərləri, Milli İstiqlal Beynəlxalq Demokratik İttifaqında şəxsi maraq səviyyəsi. Yox, şəxsi maraq səviyyəsi. Şəxsi maraq nədir? Dost tanışınız yoxdur. Eşad bəy, məqsəd nədir? Milli İstiqlal Partiyası Beynəlxalq Demokratik İttifaqında şəxsi maraq səviyyəsi. Yəni heç gəlin bir şey aydınlaşdırır. Biz bu tədbiri keçirəndə siz qorxunuzdan səsinizi çıxartmayın. Bax, görün icazə verin, təhqir eləməyin. Eşad bəy, Hüsmət müəllim sözü. Biz axı siyasi partiyalar səviyyəsində biz keçirəndə siz səsinizi burada yerinə yetirə bilməzsiniz. İttiham edərsiniz, ittiham edərsiniz. Heç heç ittiham edəm. Biz eyni məqsəd, vahid amal, vahid məqsəd uğrunda bura gəlmişik. Deməli, Qərb Azərbaycandan bu gün Azərbaycana köçürülənlərin müxtəlif illərdə sayı təqribən 3 milyon, bəzən bu rəqəm 4 milyona yaxın belə bir rəqəm səsləndirilir. Yəni, şübhəsiz ki, bir görüşdə bunların hamısından birdən-birə təmsil olunmaq mümkün olan şey deyil. Heç bir kütləvi tədbir o boyda olmur. İkincisi, məsələ ondadır ki, bizi görəsən nə maraqlandırır? Hansısa görüşdə iştirak etmək yoxsa Qərb Azərbaycana qayıtmaq mı? Məncə, bugün bütün Qərb Azərbaycanlıların qarşısında duran məqsəd və vəzifə Qərb Azərbaycana, vətənimizə qayıtmaqdır. Bu, hər hansı bir görüşdə iştirak edə bilərsən, etmə edə bilərsən, bugün etməzsən, sabah edərsən, sabah etməzsən, birisi günü edərsən. Yəni, bunlar məsələlərin texniki tərəfləridir. Amma mən düşünürəm ki, bütün Qərb Azərbaycanlıların və bütün Azərbaycan xalqının bugün kilitləndiyi hədəf Qərb Azərbaycana qayıtmaqdır. Qaldı ki, cəsarət məsələsinə, mən bu barədə bayaq dedim, yenə qayıtmaq istəyirəm bu məsələyə. Əlbəttə ki, Qarabağı azad edən xalq qəhrəman xalqdır, cəsarətli xalqdır. Və o döyüşdə hərə öz cəbhəsində, informasiya cəbhəsində, qəzetdə, radioda, xarici dillərdə, savaşda, meydanda döyüşənlərin hər biri böyük cəsarət nümayiş etdiribdir. Amma harda, nəyi və necə etmək lazımdır, bu da çox qəbul edərsiniz ki, məncə vacib bir şeydir. Siyasətdə qərarların qəbul edilməsi nə qədər əhəmiyyətlidirsə, onun icra olunması və onun nə vaxt icra olunması məsələsi də o qədər əhəmiyyətlidir. Əlbəttə ki, Müzəffər Ali başkomandanımız deyib ki, Ermənistan buna razı olsa da olmasa da biz Zəngəzur dəhlizini açacağıq. Bu cəsarətdir. Azərbaycan prezidenti deyib ki, Şərqi Zəngəzur iqtisadi zonası. Ya bu demək bunun qərbi var. Və bu söhbət də bunun qərbindən gedir və s. Ona görə də mən onu başa düşürəm və sizə haqq verirəm bu məsələdə ki, siyasət kollektiv oyundur. Birimiz sərt danışmalıyıq, birimiz bəzən qol olunması üçün simulyasiya edib penalt almalıyıq. Üzümü meydançada birimiz müdafiədə durmalıyıq, birimiz rəqibi yıxmalıyıq, artıq burada qaba güc tətbiq etməliyik, birimiz yumşaq güc tətbiq etməliyik. Yəni, Azərbaycan prezidentinin çağırışında da bunların hamısı var. Ona görə də kimsə ehtimal eləmək lazım deyil, sən niyə demirsən, gəl taxtla gedək. Gəl taxtla getmək istəyirsən, gəl taxtla gedək, biz razıyıq bunlar. Niyə getmirik? Lazım gəlsə gedək. Əzim əllim deyirsən, sən nədə qalıbsın? Yox, bilə. İndi mən siz dərsiz qorxunuzdan bir deyə irəli sürə bilmirsiniz. Siz ona söz deyirsiniz, siz o səviyyədə qalıbsınız. Yenə, mən deyirəm, Azərbaycan, mən misal çəkdim, deyirəm, onun da səsiniz çıxmayıb,
Bu məsələ ona mən dedim ki, aferin. Mən dedim ki, biz bu gün bura, olsa biz o məqsədimizə çatmaq. Mən dedim biz bu gün bura ona görə yığışmamışıq və Azərbaycan prezidenti ona görə bu məqsədləri qarşımızda qoymayıb ki, gəlin biz təftiş edək görək 88-ci ildən bu vaxta qədər nə baş verir. Onda elə başımız qarışacaq, özümüzü orada başlayacaq məşğul olmağa. Hədəf bəllidir da, biz onu müzakirə edəcəyik. Bəs ona konsepsiyanın bir sezonu konsepsiyanın əzər düzənlə yetişdirməkdir. Konsepsiyanın biri o tarixi yaddaş məsələsidir. Tarixi ədalət və tarixi yaddaş. Elə tarixi yaddaş dediyimiz komplektasiyada elə birinci bu gəlir. Azərbaycan prezidenti dedi ki, bizi Qarabağa, Zəngilana, Ağalıya o tarixi yaddaş qaytardı. Əlbəttə ki, tarixi yaddaş da tarixlə üzləşmək deməkdir. Nə səhv varsa, onu da bu şəkildə yox. Onu özümüz təhlil edib, eləməliyik o səhvlər təkrar olunmasın və düzümüzdə nədirsə o düzə arxalanıb sabaha gedir.